Erməni mətbuatının güya Azərbaycan ordusu tərəfindən Rusiya Federal Təhlükəsizlik Xidmətinin Ermənistandakı dislokasiya məntəqəsini atəşə tutması ilə bağlı yaydığı məlumat həqiqətə uyğun deyil. Assabah.com-un xəbərinə görə bu barədə kalibr məlumat yayıb. Bu çökən Paşinyan rejiminin Moskvanı öz sərhəd avanturasına çəkmək üçün ümidsiz cəhddir. Eyni zamanda itirəcək heç nəyi olmayan İrəvanın təxribat təşkil edə və ya bu hadisəni səhnələşdirə biləcəyini də istisna etmirik. Məlumatda vurğulanıb.